Bura Borçalı mahalının ən ucqar kəndlərindən biri sayılır. Yəni Dmanisi rayonu kimi tanıdığımız, yəni tarixən tarixlərdə baş keçid adlanan bu rayonun ən ucqar kəndidir. Adı Yırğan çayıdır. Maraqlı məqam budur ki, bu kənd Ermənistanla sərhəddir. Və gördüyünüz kimi ən ucqar kənd olmasına baxmayaraq burada yaşayan, yəni yaşayan insanların böyük əksəriyyəti demək olar hamısı azərbaycanlılardır. Və bu ucqar kənd və Ermənistanla həmsərhəd bu kənddə Azərbaycan mədəniyyəti, dili, adət-ənənəsi, folkloru bugünkü günə kimi, deyərdim ki, bəlkə də bugünkü dəqiqə və saniyəyə kimi qorunub saxlanılıb. Borçalı mahalının qədim kəndi, Yırğan çayının təbiəti insanı valeh edir. Lakin Allahın bu kəndə verdiyi gözəlliyi ilə yanaşı problemlər də az deyil. Məsələn, kəndin girəcəyindəki bu soyuq bulaq və meşə insanın əfaruhiyyəsini yüksəldirdi. Lakin kəndə gedin yol isə Yırğan çayı çatan hər bir insanın hansı problemlə üzrəşdiyini əvvəlcədən xəbər verir. Elə belə də oldu. Kəndə çatan kimi bizi görən insanlar öz şikayətlərimizlə üzərimizə gəldi. Beynəlxalq Diaspor Mərkəzinin sədri İsmail Ağayev, mərkəzin aparat rəhbəri Samir Adgözəlli və Vizyon TV əməkdaşları olaraq biz bu insanların problemlərinin əhatəsində yorğunluğumuzu unuturuq. Lakin onların problemlərini elə yerindəcə həll edəcək səlahiyyətə malik insanlar kimi şikayətlərinə diqqət alınmaz. Bir kətdə bir ev boş deyilib, bir yaşayış, hamı yaşayır da, heç kim getirmir, amma gərək gedəydik biz də. Canımızı qutaraydıq, zülümlər. Demək olar ki, kənd sakinlərinin şikayətlərini bir-bir bulur. Bu insanların səsləndirdiyi şikayətlər bizi həm narahat etdi, həm də utandırdı. Utanmağımızın səbəbi isə budur ki, bugün Gürcüstan dövlətinə durmadan iqtisadi yardım göstərir. Azərbaycanın öz soydaşının yardıma ehtiyacı var. Su çəkilməyi, yolumuz qayrılmağı, yəni özümüz yerimizi qaytarılmağı, bizim yerimiz yəni millətcə erməni əlindədir. Deputatımız millətcə ermənidir, onların əlindədir. Bula vəd verirlər ki, qaytarılacaqdır. Yəni, bizim cəmatlar çox pis vəziyyətdə yaşayırıq. Sağ olsun cəmatımız. Heç bir nəfər buradan köçmüktür ki, yəni öz yerimizi bıraxmıqlar. Nə qədər sılaqda da heç nəyə baxmamışıq. 82 yaşımın ən zulüm illərini mən indi görürəm. Sağ olsun cavanları. Pis vəziyyətdə nə balinsamız var oğul, nə bizə düzəməlli yardım verilir, nə yolumuz var. Heç bir şeydən biz məhrumuyuq. Azərbaycanın şirkəti deyir qaz, qaz, qaz. Bizim burada meşə yox, bu boyda ahali, nə qədər ahali yaşayır. Qaz verilir mi? Heç bir şey, heç bizi kənd sayan yoxdur, millət sayan yoxdur. Qapı da burada biz, heç bir malın peynindən, bundan istifadə olur, yarı da. Bax indi, bax indi, bax bu boyda dağ ətəyində yaşayan ahalinin sursuatına bax, gör bu dağda yaşayan ahali yoxşuyur mu? Kənddə olduğumuz müddətdə şikayətlər fonunda səslənən bu fikir bizi çox qorxutdu. Qorxumuzun səbəbi isə o idi ki, 2600 nəfərin 547 ailənin yaşadığı və 600 evin yerləşdiyi bu kənd artıq hər şeydən yorulub. Məsələn, çıxış yolunu isə kəndi tərk etməkdə görülür. Borçalı deyilən, Qarayaz deyilən çökəklik bax bu kənddən başlayır. Yırğancaq kəndi, Dumanis rayonunun Yırğancaq kəndi. Bizim bəzi qurumlar, bəzi təşkilatlar borçalı, borçalı deyirlər. Ancaq borçalının haradan başladığını hələ bilmirlər. Borçalı bax bu kənddən başlayır. Qarayaz çökəliyi bu kənddən başlayır. Bu kənd əgər yerindən tərpənsə, yerindən tərpənsə, borçalı adında biz heç nə, əlimizdə heç bir sübutumuz ola bilməz ki, bizim borçalımız var. Bax, borçalıyı saxlayan bu kənddir. Bu kəndin infrastrukturu yoxdur. Bu kəndin yolu yoxdur. Bu kəndin suyu yoxdur. Bu kəndin çətin bir vəziyyət. Bu kənd kənd əhalisi ancaq məşğul olur kənd təsərrüfatından. Kənd təsərrüfatı nədir? Maldarlıqdır. Maldarlığı da bizim əlimizdən öyrənəmiz alınır, torpaqlarımız alınır. Alınıb, hamısı alınıb. Bizim qapı payları əlimizdən alınır. Bizə deyirlər ki, sizə Ermənistandan yer verəcək. Nətər olur ki, mənim şəxsi qapı payım əlimdən alınıb, Ermənistana mənə yer verilib. Qorxumuzun ən əsas səbəbi isə odur ki, bu kəndin Ermənistanla sərhəd bölgədə yerləşməsidir. Daha dəqiq desək, Borçalı mahalının başladığı bu kənd tədricən erməni əhalisinin yerləşməsinə səbəb ola bilər. Qeyd edim ki, bugün Ermənistanın üzləşdiyi iqtisadi və sosial problem səbəbindən əhalisi qonşu ölkələrə köç edir. Bunlardan biri də Gürcüstandır. Ermənistanın Kalino rayonundan 12 km aralıda yerləşir. Yırğancaqda demək olar ki, ermənilərin gəlişi tədricən intensivləşməyə başlayır.
Bunu da kənd sakinlərindən eşitdik. Gördüyünüz bu tikanlı məftil Azərbaycan kəndində olan Yırğan çayı Ermənistandan ayırır. Kənd sakinlərinin verdiyi məlumata görə hətta bu il bir neçə kənd sakini erməni sərhədçiləri tərəfindən həbs olunub, tutulub Ermənistan ərazisinə aparılıbdır. Kəndin ən böyük problemlərindən biri bura mavi yanacağın verilməməsi. Məhz bu problemə diqqətimizi yönəltməyin səbəbi odur ki, bugün Gürcistanın qaz təminatı Azərbaycan Dövlət Neft Şirkəti ilə bağlı. Gürcistanda insamiyyatda olduğumuz müddətdə öyrəndik ki, bu ölkəni demək olar ki, 70-80% qazlaşdı. Üstəlik bu ölkədəki erməni kəndləri demək olar ki, qaz probleminin olduğunu bilmirlər. Lakin qədim və böyük Azərbaycanlı kəndi fərqli üsullarla qızıqdır. Beynəlxalq Diaspora Mərkəzinin təşəbbüsü ilə və köməyi ilə gəldiyimiz Gürcistanın bu Azərbaycanlı kəndində həqiqətən də vəziyyət acınacaqlıdır. Kənd əhalisinin nə yolu, nə digər kommunal xidmətləri var. Qaz məsələsinə gəldikdə isə insanlar yeməklərini və evi qızdırmaq üçün yalnız bundan istifadə edirlər. Qeyd edək ki, bu günləri Gürcistanın qaz təminatını Azərbaycan Dövlət Neft Şirkəti təmin edir. Nədənsə hələ ki, Azərbaycan qazı qədim və böyük Azərbaycan kəndinə gəlib çıxmayıb. Bir sözlə, kəndin problemini sadalamaqla bitmir. Kənd sakinlərinin sözlərinə görə yolların bərbat vəziyyətdə olması səbəbindən qış aylarında kənd və əlaqə tamamilə kəsilir. Hətta buna görə bir neçə kənd sakini vaxtında xəstəxanaya çatdırılmaması səbəbindən dünyasını dəyişib. Vüqar Əliyev, Nicat Etibar, Vizyon TV.